Bakının müxtəlif yollarında avtobus zolaqları hazırlanıb və bu iş davam edir. Bununla da avtobus sərnişinləri yolun tıxaclı hissəsində vaxt itirmir. Lakin taksi sürücüləri yaranmış vəziyyətdən narazıdır. Çünki zolaqlar yalnız avtobuslar üçün nəzərdə tutulub. Bəzi ölkələrdə isə lisensiyalı taksilər avtobus zolaqlarına da buraxılır. Bəs Azərbaycan da oxşar modelə keçə bilərmi? Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən sorğumuza cavab olaraq bildirildi ki, avtobus zolaqlarına şəxsi nəqliyyat vasitələrinin daxil olması qadağandır. Taksi nəqliyyat vasitələrinin avtobus zolaqlarından istifadəsi isə hazırda müzakirə olunmur. Ekspertlərin fikrincə, lisensiyalı taksilərin avtobus zolağından istifadəsi heç bir problem yaratmayacaq. Avtobus zolaqlarına digər taksilərin daxil olması, yəni digər istifadəçilərin birgə istifadəsinə dair qərar mümkündür. Amma hal-hazırda belə qərar mövcud deyil. Azərbaycanda da avtobus zolaqlarından digər taksilərin birgə istifadəsi üçün mövcud şərait yaradıla bilər. Burada başlıca məqsəd hərəkət intensivliyini aşağı salmaq və insanların rahat istifadəsini həyata keçirmək. Qeyd edək ki, avtobus zolaqlarından istifadə edən digər nəqliyyat vasitələrinin sürücülərinin cəriməsi 100 manat və 2 balla qiymətləndirilir. Sümbül Hüseynova, APA TV.